Niye bana daha hatırlamışlar? Sözün var dilimde, ama bilirsen. Ana! Yüreğim doludur. Dilim var ama bir yolun içinde. Ama özgürlükle tanışır. Bazalat değil, sanki bir çınara kalır. Bana, dil insanın canıdır. Ana dilini itirer, özünü de itirer. Sen o dili
dili dövlətin dilidir. Mən bu torpağın övladıyam. Elə ona görə də öz ana dilimi danışacağam. Mənəm şah, həkayəm, özüm candır, qanımdır. Türk dili danışmaq mənim imarımdır. Yaşasın ana dilimizin uzaqlar şah. Şah İsmail Fətayı ana dilini saray dili etdi. Bu dil min illərin səsidir. Ben sözümden ne yaptım? Ana dilimden alıştım ki, halkımdan anlasın. Dil halkım canım. Ben de sigari ikən ben bu cahane sıkmasam. Göhber iqamət olmadan, köm məkana sıkmasam. Ərşə fərşi çoxdur. Məndə bulundu cümlə kimi. Kəs səsini və əfsanını. Kör bəyana sıkmasam. Köm məkan riayetim. Zatının hidayəti. Sən bu şanla bilməli. Bil ki şanə sıkmasam. Söz elə deyilməlidir ki, şübhəyə toxunsun. Ana dilində deyilən söz isə daha təsirlidir. Çünki bu dil eşqin də, dərdin də dilidir. Mən hökümdar oldum. Amma dilimi taxtdan uca tuttum. Ana diliyle yazdım ki xalqım öz sözünü tanısın. Siz nəsillər əvvəl yaşadınız. Bəs niyə bu dil bugündə yaşayır? Çünki onu sevənlər var. Çünki bu dil dərddən olur. Çünki bu dili qoruyan nəsillər var. Məni yaşadan sizsiniz. Keçmiş və gələcək. Azərbaycan dili bizim varlığımızdır. Səni şəfəq bildim, bu cahanda mən. Bəldən şimşək olur, qəzəblə çaxdım. İlk dəfə dünyaya göz açanda mən. Qəlbimə günəşi özü ilə çaxdım. Ana gözlərindən süzən nur kimi. Hopdun ürəyimə, sən gülə-gülə. Hər sözün, hər kəlməm bəzənməyimi. Mehriban anamın təbəssümü ilə. Qalxıb şahdanına söz istəyirəm. Çatsın hay-harayım dinləyənlərə. Mən nankor deyiləm, naciz deyiləm. Öz ana dilini bilməyənlərə. Bu dil şirinlikdə şərbət kimidir. Saflığı qorulan sərhəd kimidir. Anamız vətəndə qürbət kimidir. Öz ana dilini bilməyənlərə. Mənim ana dilim, mənim kimliyim, pasportum, özbə öz hakimiyim, mənim mənliyimin füsunkarlığı, danışan kamalı, adlıdır dilim, millətin varlığı, yurdun varlığı, sənin varlığına bağlıdır dilim. Məni həm babamla, həm nəvəmlə bağlayıb, uzanan tarix bağımsan. Dünəlini, sabahını üstəlik hələ, mənim söz hünərim, səs bayrağımsan. Dilazanda ilk səfər ana söyləyirik biz. Ana dili adlanır bizim ilk dərsimiz. İlk mahnımız laylanır anamız öz südüylə. İçilir ruhumuza bu dildə girə-girə. Bu dil bizim ruhumuz, eşqimiz, canımızdır. Bu dil bir-birimizə əhdi peymanımızdır. Bu dil yaşatmış bizə bu dünyada hər şeyi. Bu dil əcdadımızın bizə miras verdiyi. Qiymətli xəzinədir. Onu gözlərimizdə qoruyub nəsillərə biz də hədiyyə edək. Azerbaycan dili çok zengindir. Bugün 50 milyondan çok insan için Azerbaycan